dönerle bağlı yeni qaydalar qəbul edilib. Dönər emalına və dövriyəsinə dair sanitariya norma və qaydaları adlı yeni texniki normativ hüquqi akt layihəsi hazırlanıb. Bu barədə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinə məlumat verilib. Hüquqi akt layihəsində dönərin hazırlanmasını həyata keçirən qida subyekt və obyektlərinə, eyni zamanda çiğ dönərin emalına, dönərin təhlükəsizliyinə və minimum keyfiyyətinə, eləcə də texniki emalına və dövriyəsinə dair tələblər əks olunub. Həmçinin akt layihəsinə bir nömrəli əlavədə çiğ dönərin fiziki kimyəvi göstəriciləri qeyd olunub. Çiğ dönərin emalı üçün istifadə olunan ət yalnız Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən qeydiyyata alınmış və ya təsdiq edilmiş kəsim məntəqəsindən, yaxud ət satışı müəssisələrindən alınmış olmalıdır. Çiğ dönərin emalı başa çatdıqdan sonra, yaxud hazırlanmasında 3 saatdan artıq fasilə yarandıqda isə, ətlə təmasda olan bütün avadanlıq iki gözlü vannalarda müvafiq ardıcıllıqla yuyulub təmizlənməlidir. Sənəd, hüquqi aktların dövlət reyestrinə daxil edilmək üçün Ədliyyə Nazirliyinə aidiyyəti qaydada təqdim olunub.